Bu ilin 9 ayında Azərbaycanda ümumi cinayətlərin açılması 86.8% təşkil edib. Daxili İşlər Nazirliyi və Prokurorluq üzrə qeydə alınmış 26778 cinayətin 88.6%-i açılıb. Bunu Daxili İşlər Naziri Vilayət Əvazov Onlayn formatda keçirilən kollegiya iclasında deyib. Nazir bildirib ki, Baş Prokurorluqla birgə görülmüş tədbirlərlə keçmiş illərdən bağlı qalmış 336, o cümlədən bir neçə xüsusi ilə ağır cinayətin açılması təmin edilib. Odlu silahın tətbiqi ilə törədilən cinayətlər, oğurluqlar, qulduruluqlar, soyğunçuluqlar, xuliqanlıqlar, avto nəqliyyat vasitəsinin qaçırılması faktlarının sayı azalıb. Ağır və xüsusilə ağır cinayətlər törədən 466 nəfərdən ibarət 178 cinayətkar qrup zərərsizləşdirilib. Axtarışda olan təqsirləndirilən şəxslərin 83.3 faizi tutulub. Törədilən cinayətlər nəticəsində vətəndaşlara dəymiş maddi ziyanın 79, xırda talamalar nəticəsində vurulmuş ziyanın 93.1 faizi ödətdirilib. Həmçinin ötən il müvafiq dövrü ilə müqayisədə 1 ton 19 kq çox, yəni 4 ton 18 kq narkotik vasitə və 343 kq psixotrop maddə çıxarılıb. 244 nəfərdən ibarət 110 cinayətkar qrup zərərsizləşdirilib və bu cinayətlərə görə ümumilikdə 6344 nəfər məhkəmə məsuliyyətinə verilib. Antinarkotik təbliğat sahəsində işlər də davamlı olmaqla təhsil müəssisələrində 1028 maarifləndirmə tədbiri keçirilib. Bununla əlavə qeyd olunub ki, yol nəqliyyat hadisələrinin sayı 55 fakt, qəzalar nəticəsində xəsarət alanların sayı 65 nəfər azalıb. Yol hərəkəti qayda pozuntularının sayı ötən illə müqayisədə 1.7 milyondan çox artaraq 5.1 milyona çatıb və onların 64 faizi xüsusi texniki vasitələrlə aşkarlanıb. İcrasda həmçinin bildirilib ki, ötən 9 ayda gündəlik nəzarətdə qalmaqla daxil olmuş 75146 müraciətə baxılıb 9 şəhər və rayonunda 3000-ə yaxın vətəndaşın qəbulu həyata keçirilib. Qaldırılan problemlərin həlli təmin edilib. Təşəbbüskarlardan 2500-dən çox minnətdarlıq məktubları alınıb. General polkovnik Vilayət Əyvazov şəxsi heyət arasında neqativ halların minimuma endiyini, ötən 5 ildə xidməti intizam və etik davranış qaydalarını pozmuş 1286 əməkdaş barəsində araşdırmalar aparılaraq 121 nəfərin xidmətdən xaric edildiyini 139 nəfərin tutduğu vəzifədən azad olunduğunu, 1026 nəfər haqqında başqa növ məsuliyyət tədbirləri görüldüyünü, cari ilin ötən dövründə isə polisa gətirilmiş şəxslərə qarşı kobudluğa yol verən 7 əməkdaşın xidmətdən xaric edildiyini, 16 əməkdaşın tutduğu vəzifədən azad olunduğunu, daha 21 əməkdaşa başqa növ intizam tənbehlərinin verildiyini qeyd edib. Sonda Vilayətəyvazov cari ilin 9 ayında cinayətkarlığa qarşı mübarizədə, asayişin və təhlükəsizliyin təmini sahəsində qarşıya qoyulan vəzifələrin bütünlükdə layiqincə yerinə yetirildiyini vurğulayıb